Ölkədə qeyri-sabit hava şəraiti davam edib. Belə ki, iyunun 29-unda Daşkəsəndə sel 23 yaşlı gənci aparıb. Bu barədə kütləvi informasiya vasitələrində məlumat yayılıb. Daşkəsənə yağan leysan yağışlar nəticəsində rayonun Təzəkənd sakini 2000-ci il təvəllüdlü Orucov Elgün Məhərrəm oğlunu Əyriçaydan keçən sel aparıb. Qabaqtəpə kəndinin ərazisində ərazi mülki müdafiə qüvvələri tərəfindən cansız bədəni tapılan Elgün Orucov ailəsinə təhvil verilib. Hazırda rayon ərazisində qeyri-sabit hava şəraiti davam edir.